Şeydi. Ya o çirkin götürdü. İlk 4 metre götürdü. O da çarptı. Şimdi 4 metre götürdü. Hiçbir şey. Ne kalkar mı ne olur. Her hem de uşağı var. Çarpmıyor. Gelir balaca bazen uşaklar gönder. Yaspaktan hani gelir. Belki maşın vurdu öldürdü. Ne kadar mı arayın? Evler uçur. Evler siz tikip vermişsiniz ha bize. Bu evler uçur hamsı başımıza. Mənim adım Gülnardır. Mənim 13 yaşım var. Mən axşam oturub ulduzlara baxıram. Bu ulduzların sayı hesabı yoxdur. Mən düşünürəm ki, hər ulduz bir insan taleyidir. Göydə ulduzların bəziləri parlaq və bəziləri isə zəifdirlər. Məncə parlaq ulduzlar xoşbəxt insanların, zəif ulduzlar isə elə insanlarındır ki, Allah onlardan bəzi şeyləri əsirgəyib. Mən inanıram ki, o ulduzlardan biri də mənim. Mən Abdülrəhim Sucayə Qarabağda doğulmuşam. Hal-hazırda 17 yaşım var. Burada yaşamaq mən bizim üçün çətindir. Çox adam üçün yaxşı olsa da mən bizim üçün çətindir. Çünki mən biz Qarabağda çox yaxşıydıq. Elə bil ki mən o kətdə mən hamıdan elə bir böyüyüdük də mən. Hər şeydə istifadə etmək üçün hər bir şəraitimiz vardı, mən ancaq buradakı, mən burada elə belə də, mən elə bir oradakini mən 2%-dir, 3%-dir. Mən orada 90% yaxşı yaşayırsam, mən burada yaşamam, mən yaşayırsam. Mən bu zamanlar bir şey olmayanda, elə bir evin şəraitində, olan zamanlar mən evimizi fikirləşirəm və oradakı şəraitimiz yadımıza düşür də. Onun üçün də mən bu vaxtlar evimizi fikirləşirəm. Şey. Hadi
dəmir yoldur və bu bizim birinci yolumuz sayılır. İkinci yolumuz isə Bakıya gedir. Üçüncü yolumuz Şəkidir. Dördüncü yolumuz isə buradır. Biz hal-hazırda Azərbaycandayıq. Bura Şəki dəmir yol köçkünlər qəsəbəsidir. Biz dördüncü yolda dayanmışıq. Dördüncü yol isə dağa gedir. Yastığımız vətəndaşı yoxanımız ar olsun. Biz bu yoldan dönər olsaq namus bizə ar olsun. Nə gözəldir ölmək bizə sevgilim. Çox vaxtda mən dağa çıxanda oradan çıxıb çox gözəl evlər gördükdə o vaxtı fikirləşirəm ki, bizim də belə gözəl məhləmiz vardı, belə evimiz vardı. Məhləmizdən gözəl su, yerdən qaynayan su çıxırdı və bu gözəl evləri görəndə o vaxt mən öz evimizi xatırlayır və istəyirəm ki, o öz evimizə gedək və orada biz də bu insanlar kimi orada yaşayaq. Mən ən yaxın dostum nənəşlə dağa gedirik. O orada dağın ən yüksək zirvəsinə qalxıb. O biz bir-birimizə elə danışırıq ki, biz onu gözümüzün qabağında canlandırırıq. Bir-birimizə öz Qarabağımızdan söhbət eləyirik. Öz vətənimdən danışıram. Biz bir-birimizə danışdıqlarımızın hamısını bizə valideynlərimiz deyib, biz bir-birimizə oranın necə gözəl olduğunu, bizim evlərimizin necə olduğunu bir-birimizə deyib. Bizim bağımız, üzüm bağları var orada, evimizdə nələr var, mənim orada nələrim var idi, hamısını onlar ona danışır. Əşmət yox. Bəri gəldi. Sən əlmə pis vurur. Mən ona görə dördüncü yolla həmişə dağa gedəm, çünki ora bizim yeganə yerimizdir, bizim pulumuz yoxdur, biz pulu yerlərə gedik. Onun üçün dağa gedir. Az 2 kilo, kesin 15. Rabet söyleme. Yo. Nasıl? Sen getmiyorsun. 2. Yakup. 4. Yakup. 6. 8. Yakup. Yakup. Nasıl? Yakup. Yakup. Nasıl? Yakup. 15. Nasıl? 10. Yakup. Yakup. 11. Ne şey? 20 kim sayılır? Ben eliyorum şöyle. Kuş üstü. Qəst dövübəm,
halkın üstüne. Aman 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 hayvan, bu kızların elinden. Halam olup dur yaman, bu kızların elinden. Aman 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 hayvan, bu kızların elinden. Özüm fikirə gedən zaman elə bilirəm ki, o öz evimizdə, Qarabağdakı evimizdə yaşayır. Sonra ayanıram ki, bura Şəki torpağıdır, öz evimiz deyil, onu da çoxsun. Qarabağı fikirləşəndə mən istəyirəm ki, gedib oranı görəm, oran suyundan içəm, havasını görəm və onun dağlarında çoxlu mahnılar oxuyam. Mən bu hissləri keçirirəm. Mən özümü çox pis edirəm. Mən çalışıram ki, mən düşünürəm ki, vaxt gələr, Qarabağa gedərik və bu hisslərdə mən heç vaxt keçirmərəm. Və çox vaxt fikirləşib özümü pis etdikdə isə bayıra çıxıram və istəyirəm ki, bu fikirlərim dağılsın, başqa bir şey fikirləşim ki, da çox fikirləşməyim də. Mən onu da özümü çox pis hissedim. Mən Hümbətov Yavər, 1986-cı il Laçın rayonuna anadan olmuşam. Ora mənim vətənimdir. Mən vətənimi çox sevirəm. Və mən bu an vətənimdən çox-çox uzaqlardayım. Yəni, Şəki Dəmir Yol Köçkünlər qəsəbəsindəyim. Əgər mümkün olmasa, biz özümüz silaha sarılıb vətənimizi azad etməyə hazırıq. Və mən silaha sarılanlardan biri olaraq qabaqda öz vətənimizi azad etməyə gedəcəyim. Və mən arzulayıram ki, öz vətənimizə tezliklə qayıdaq. Mən vətənim üçün hər şeyə hazıram. Necə olur sonu, mən onu fikirləşim. Mənim adım Sevişdir, mənim 10 yaşım var. Mənim dağlar heylə çox xoşuma gəlmir. Mən qatarı xoşlayıram. Qatar həm məncə rahatdır, onun içərisində hər bir şərait var. Adam sərbəst oturur, elə olur. Pul verəndə yanın özün tək otura bilirsən, yata bilirsən. Bəzi qatarların ikində televizorda olur, adam baxır. Mənim demişdi Bakıya da, mənim xalam olur. Mənim oraya gedəndə dəfə poezdən getmişdi. Onda mənim dedi ki, mən poezdə çox rahat oldum. Ona görə də mən ondan rahat getdim, rahat gəldim. Ona görə də mən ona yadımda qalıb və deyirəm ki, qatarlar çox gözəldir. Dağlar mənim xoşuma gəlmir. Mən qatara imkanım olsa, mən buradan Bakıya gedərəm, qatara minib və mən səhər tezdəndən durarım, burada gəlib oturarım, hazırlaşıb və dostlarımın, mən gəlir dostlarımın biri də bizim sinifdən qatarı xoşlayır, mən onunla gedərəm, o da qatara minmək istəyir, mən də onun yanına götürüb gətirərdim bura. Və onunla qatara minib istədiyim yerə gedə bilər. Qarabağ mənim yadımdan çıxmır da ona görə. Mən yadımdan çıxsa çünki fikirləşmərəm. Tez-tez yadıma düşməz. Yadıma düşür deyəməm.
fikrimden çıkmırdı. Her zaman o fikirler. Beni candan usandırdı, cefadan yar sanmaz mı? Felekler yandı ahından, muradın şer yanmaz mı? Muradın şer yanmaz mı? Gamu bima yaruna canan, devayı derdi derdi.